Azərbaycan Respublikası ərazisində xüsusi karantin rejiminin tətbiq edildiyi, dövlət strukturlarının fəaliyyətinin, əhalinin sağlamlığının qorunması istiqamətində səfərbər olunduğu bir vaxtda, bəzi vəzifəli şəxslərin mövcud vəziyyətdən şəxsi maraqları naminə istifadə edərək, vətəndaşların və dövlətin qanunla qorunan mənafelərinə zərər vuran, hakimiyyət orqanlarının fəaliyyətinə kölgə salan hüquqa zidd əməllərə yol vermələrinə dair məlumatlar əsasında araşdırma tədbirləri həyata keçirilməkdədir. Toplanılmış materiallar üzrə Biləsuvar rayon icra hakimiyyətinin başçısı Mahir Quliyevin birinci müavini Xanlar Məmmədov vasitəsilə xüsusi karantin rejiminin tətbiqi ilə əlaqədar maddi yardıma ehtiyacı olan şəxslərə sosial yardım üçün ayrılan vəsaitin bir qismini hissə isə mənimsəməsi, habelə icra hakimiyyətinin sərəncamında olan digər vəsaitlərdən sosial yardım adı altında ayıraraq hissəsinin ona verilməsini tapşırmasına dair əsaslı şübhələr müəyyən olunub. Şimdi koy diyelim bir yardım kalsın da koronavirüs tedbiriyle onunla götürebilirim. 500 adama bir yardım yazalım, onun 200'ün çoğusu götürüyor. Bundan başqa Mahir Quliyevin köməkçisi Pöhran Şahbazov və tabiçiliyində olan başqa vəzifəli şəxslər vasitəsilə yerli icra hakimiyyəti və digər dövlət orqanlarının vəzifəli şəxslərindən, eləcə də rayon ərazisində fərdi sahibkarlıq fəaliyyəti ilə məşğul olan vətəndaşlardan müxtəlif adlar altında özünün pul vəsaitləri tələb edərək almasına dair əsaslı şübhələr müəyyən edilib. Dövlət Təhlükəsizliyi Xidmətinin 2020-ci il aprelin 29-unda həyata keçirdiyi əməliyyat istintaq tədbirləri nəticəsində Mahir Quliyevin xidməti otağında növbəti dəfə rüşvət almasından sonra məhkəmənin qərarı əsasında keçirilən baxış zamanı həmin pul vəsaitləri, aparılan araşdırmalarla bağlı iş üzrə əhəmiyyət kəsb edən müxtəlif sənədlər və digər maddi sübutlar aşkar edilərək götürülüb. İstintaq araşdırmaları ilə həmçinin dövlət qayğısı ilə əhatə olunan işsiz və az təminatlı vətəndaşların ictimai işlərə cəlb edilərək aylıq qazanc əldə edə bilməkləri üçün əmək haqqı kartlarına köçürülən məbləğlərin Mahir Quliyev tərəfindən ələ keçirilməsinə dair məlumatlar əldə edilib. Ancaq burada belə bir şərt var. Pulu alıb mənə verəcəksiniz, mən də Mahir Quliyevə verəcəm. Biraz fikirə getdim, sonra razılaşdım ki, staja görə. Razılaşdım və verdim. 12.000 manatını demək ayrı-ayrı adamların adına, yaxın adamların adına yazılıb, demək, gətirilməsini demək tapşırdı. Və mən də bunu bir neçə icra nümayəndəsi və digər yaxın adamlara tapşırdım. Eyni zamanda Mahir Quliyev tərəfindən təmir tikinti, abadlıq işlərinə ayrılan dövlət vəsaitlərinin müəyyən hissəsinin nağdlaşdırılaraq mənimsəlindiyinə, vətəndaşlardan müxtəlif təyinatlı tikintilərin aparılması üçün zəruri olan sənədləşmişləri və digər əsaslarla ümumilikdə təkrarən rüşvət tələb edilərək alınmasına dair əsaslı şübhələr müəyyən edilib. Mən məsələ ilə bağlı partiyaya müraciət eləmişəm və filan kimlərinsə hörmət edərək ona lazım köməklik göstərilməsini bildirmişəm və razılıq aldıqdan sonra o məsələlərə müsbət nəticəsini əlim tapıb. Ortalarında Əsədov Eşad dostum mənətlər olaraq bildirir ki, Biləsuvar şəhərində 48 mənzili yaşayış evi tikintisi olunurdu. Burada tikintinin rəhbərlik tərəfindən mənə deyib ki, bir cəmiyyət tapıb ki, mənə 20%-ni qaytarsın. Tikinti zamanı mənə ayrılmış, bu tikinti üçün ayrılmış vəsaitin 18% əlavə dəyər vergisi çıxıldıqdan sonra yenidən 18%-ni ona verməyi bildirdi. Mən də razılaşdım. Bu kimi əməllərə görə əlbəttə ki, peşmançılığımızı çəkirik. Mən şəxsən özüm buraxdığım səhvlərə görə bugünkü durumuma görə çox utanıram, vicdan əzabı çəkirəm.
Dövlət Təhlükəsizliyi Xidmətində aparılan cinayət işi üzrə Mahir Quliyev vəzifə səlahiyyətlərindən sui-istifadə etmə, təkrar rüşvət alma, mənimsəmə faktlarına görə Azərbaycan Respublikası Cinayət Məcəlləsinin müvafiq maddələri ilə məsuliyyətə cəlb edilərək barəsində məhkəmənin qərarı ilə həbs qəti imkan tədbiri seçilib. Hazırda araşdırmalar davam etdirilir.